İşğaldan azad edilən ərazilərdə quruculuq bərpa işlərinin həyata keçirilməsi davam etdirilir. Aparılan işlər arasında xüsusi əhəmiyyət kəsb edən sahələrdən biri də suvarma sistemlərinin, xüsusilə su anbarlarının və subartizyan quyularının bərpasıdır. Azad edilən torpaqlar ölkəmizin həm də su ehtiyatlarını artırır və indi qarşıda duran əsas məqsəd bu ehtiyatlardan səmərəli istifadənin təşkilidir. İşğaldan azad edilən torpaqlar ölkənin su ehtiyatlarının artmasına səbəb oldu. Dövlət başçısı İlham Əliyevin tapışırığı ilə işğaldan azad edilən ərazilərdə su resurslarından səmərəli istifadə ilə bağlı komissiya yaradılıb və bu istiqamətdə qiymətləndirmə işlərinə start verilib. Meliorasiya və Su Təsərrüfatı Açıq Səhmdar Cəmiyyətindən Xəzər xəbərə bildirilib ki, artıq ermənilər tərəfindən dağıdılan subartizyan quyularının bərpasına başlanıb. Bölgədəki su anbarları da ölkənin su ehtiyatlarının təmin edilməsində xüsusi əhəmiyyət kəsb edir. Cəbrayıl rayonunun Daşkəsən, Ağdam rayonunun Əhmədəbar kəndlərində hər birində bir ədəd subartizyan quyusu bərpa olunaraq istifadəyə verilmişdir. Eləcə də Araz çayı üzərində yerləşən ümumi su tutumu 1 milyard 600 milyon kubmetr olan Xudafərin su anbarında Respublikanın təxminən 250 min hektar torpaq sahəsinin suvarılmasının yaxşılaşdırılmasına şərait yaradılmışdır. Tərtər çay üzərindəki su qovuşan su anbarının istismara verilməsi isə 4 rayonun suvarma su ilə təminatını yaxşılaşdırıb. Su qovuşan su anbarından da buraxılan suların nizamlanması nəticəsində Tərtər, Yevlax, Goranboy, Bərdə rayonlarının ümumilikdə 36 min hektardan çox sahəsinin suvarma su ilə təmin edilməsinə, eyni zamanda çayın da ekoloji tarazlığının təmin edilməsinə şərait yaradılmışdır. Regiondakı digər su anbarlarının bərpası üzərində də iş aparılır. Füzuli rayonunda yerləşən 3 ədəd su anbarına, Köndələn 1, Köndələn 2 və aşağı Köndələn su anbarına baxış keçirilmiş və onların ilkin vəziyyəti ilə tanış olunmuşdu. Hazırda dəymiş zərərin miqdarı müəyyənləşdirilir. Fuad Nəsirov deyir ki, azad edilmiş ərazilərdə su təsərrüfatı komplekslərinin bərpası və inkişafı proqramı üzrə tədbirlər planı hazırlanır və yaxın vaxtlarda hökumətə təqdim ediləcək.